İsmail'in oxşarı. İsmail hansı İsmail? Ha, Ögey anadakı. Hoş gəlmisən. Hoş gördük. Ölüm quruldu. Ayağlar, ne geçirin. Şirin. Maşallah, maşallah. Götür. Benim adım Elfandı, anne de. Üçüncü sınıfta okuyam, anne de 8 yaşım var. Ne güzel, gözün niye şişib senin? O anadan gelmedi. Bu elə bildim yıxılmışsan canım. Dava eləyirsən məktəbdə uşaqlarla. Yalandan dava eləmişsən şişib gözün deyirsən anadan gelmedi. Yo, Allah anadan gelmedi. Ha, İsmail'i oxşadılar hə hamı səni? Hə. Tanıyırsan İsmail'i? Hə. Ögey ana filmə baxmışsan? Hə. Oxşuyur, yox oxşuyur. Sən nə olmaq istəyirsən böyüyəndə? Polis. Sən də polis olma. Niyə polis? Xoşum gəlir. Xoşun gəlir polis olmaqdan? Hə. Yol polisi yoxsa? Ya. Yol polisi. Hə, yol polisi olmasın. Maşını möhkəm sürənləri tutmaq istəyirsən, da cəzalandırmaq istəyirsən. Çox gözəl. Hansı qabiliyyətlərin var başqa? Mahnı oxumaq. Sən də mahnı oxursan? Hə. Buyur, oxu görək. Şey biləm, ama maşını bir bahanədir. Buyur. Maşını bir bahanədir. Süyəndən xoşum gəli, o yandan küləkçik gəli, gül gəli, çiçəkçik gəli, sizin kimi oğlanla, dünyaya tək tək gəli, sizin kimi oğlanla, dünyaya tək tək gəli, dağda sənin dumanla. Şehir dinlə. Elə bu? Aaa. Biləmə. Şehir dinlə, nə qəşəng dinlə şehirdir. Şehir dinlə. Öpüm ulu torpağını, bəyilməz bayağını, başı qalla Azərbaycan, şafı qalla Azərbaycan. Bravo! Yaxşı. Atanı çox istəyirsən, yoxsa anamı ən çox? İkisini də. Ən çox sənə ilgi göstərən atandı yoxsa anan daha çox ilgi? İkisi də. Baba saatı sənə kim alıb? Saatı kim alıb? Nənə. Hə, o nənə sənə. Nənəsi də var. Nə gözəl. Hə, laf yaxşı. Başqa bacın qardaşın var? Yox, bir dənə qardaşım. Bir dənə qardaşın var səndən başqa? Onun neçə yaşı var? 6. Hə, laf yaxşı, çox gözəl. Qəbul eləyirik həm sizi, həm də İsmailin oxşarını. Nə yaxşı ki gəldiniz. Gözəl, inşallah. Görüşərik. Hə, finalda görüşəcək inşallah.